Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Gürcüstanın Rustavi şəhərindəki həbsxanada saxlanılan ölkənin keçmiş prezidenti Mikhail Saakashvili'nin vəziyyəti pisləşib. Reportun yerli bürosu xəbər verir ki, bu barədə onun şəxsi həkimi Nikolas Kipşici türmədə ona baş çəkəndən sonra bildirib. Həkim deyib ki, Mikhail Saakashvili'də talassemiya xəstəliyi var. Bu qan xəstəliyi olan zaman heç bir acılıq olmamalıdır. Mişa daha da ağır yeriyir, danışmaqda çətinlik çəkir, durumundan narahatlıq keçirir Mikhail Saakashvili artıq 10-cu gündür acılıq aksiyası keçirir. Qeyd edək ki, siyasətçi oktyabrın 1-də Tbilisidə saxlanılıb. O, həmin gündən acılıq aksiyası keçirir. Oktyabrın 8-də Gürcüstanın xüsusi penitensiyar xidməti Mikhail Saakashvili'nin acılığı dayandırdığını, bal və təbii şirlər qəbul etdiyini bildirib.